müstəntiq orada elə bir quruma qrupda baxıram mən sənədlərə, müstəntiqin yazdığı izahatlara da. Dəhşətə gəlirəm, mən heç o adamların heç birini tanımıram. Nə mənim oğlum, nə mən. Sevda Həsənova 10 ildən çoxdur ki, Birləşmiş Ərəb Əmirliklərinin Dubay şəhərində yaşayır. Dediyinə görə o bu illər ərzində həm də orada işləyirmiş. İş əsnasında bir azərbaycanlı xanımla tanış olur və onun sənədlərinin düzəlməsinə köməklik edir. Lakin sonradan həmin xanım Dubay polisi tərəfindən saxlanılır və Azərbaycana deportasiya olunur. Bu azmış kimi həmin xanım Azərbaycanda Sevda Həsənovadan şikayət edir və insan alveri ilə bağlı ona cinayət iş açılır. Ancaq Sevda Həsənova iddia edir ki, onu şikayət edən xanımın dedikləri yalandır və ona qarşı açılan cinayət işi doğru deyil. Bu dəqiqə mənim vəziyyətim çox pisdir. Mən bütün millətdən kömək istəyirəm. Çünki eləmədiyim bir şeyi mənə balama şər atıblar. Oğlumu dünənləri Dubayın Interpol polisi tutub bunu. Nəyə görə Azərbaycandan ona Interpoldan axtarış verilib bunu. Niyə? Hələ bilmirəm ki, mənə Azərbaycanda axtarış verilmişdi. Nədir aqibəti? Məni də mi tutacaqlar? Məni tutsalar, mənim bu balam, obru balam deyilə Dubayın küçələrində avara qalacaq. Əlimizə qandal vuracaqlar, balamla bir yerdə qandalla bizi gətirəcəklər. Dubay polisi bizi tutub aparacaq yine. Bunu Azərbaycan görmür. Eləmədiyim bir şey üçün mənə şər atıb. Bunlar 10 ildən çox müddətdə Interpolla axtarışda olan bir adamı təmizə çıxartmaq üçün nə elədilər? 10 ildən artıq bu adam Interpolla axtarışdaydı. Sonu nə oldu? Getdi Azərbaycanda 6 ay yatdı türmədə. 6 aydan sonra buraxdılar azadlığa. Kimə yüklədilər yükü? Mənlə oğluma. Müstəntiq orada elə bir quruma qrupda baxıram mən sənədlərə, müstəntiqin yazdığı izahatlara da dəhşətə gəlirəm. Mən heç o adamların heç birini tanımıram. Nə mənim oğlum, nə mən. Mənim əgər imkanım olsaydı, mənim balalarım məktəbə gedib oxuyardılar. Mənim qızımın 11 yaşının içindədir, məktəbə getmir. Oğlum 18 yaşının içindədir, 4-cü sinifdən bu yana oxumayıb. Bunu Allah götürər, mənim Azərbaycanda bir qapım yoxdur ki, ayağımı açım qoyum. İllərləndirmə Əsim rayonunun polis idarəsində balalarımla bir yerdə qeydiyyatdayıb. Mən ölkədən çıxa bilmirdim, mən həmin sənədi də onlar üçün göndərdim ki, mən gələ bilmirəm. Oğlumun da bank borcu var idi, onu da iş açmışdılar. Aylarla türmədə yatdı ginəm burada. O da çıxa bilmədi ki, heç birimiz çıxa bilmədik ki, gedək bir subut eləyək öz dərdimizi. Onun üçün dayı borcuna, xərcinə, dilənə-dilənə mən pul tapıb vəkilə pul vermişəm ki, mənim işimə bax. Məndən 40 min dollar pul istədilər. 40 min dollar pul istədilər ki, mənim işimi bağlamaq üçün. Mən getdim Azərbaycan səfirliyinə şikayət elədim, şikayət ərizəsi yazdım Xarici İşlər Nazirliyinə ki, oradan göndərsinlər Prezident İlham Əliyevə, Ramil Yusubova, Qaralıb, Respublika prokurorlu Qaralıba ki, bizə edilən bu zülmə bizə kömək eləsinlər. Nə oldu? Ondan sonra bizi Azərbaycanda axtarışa verdilər. İnanın, elə vəziyyətə qaldım, uşaqlarımın əlindən tutub, mən Türkiyənin səfirliyinə getmişəm. Onlardan sığınacaq istəmişəm ki, mənə balalarımla sığınacaq verib. Mənim, inanın ki, elə vaxt olur, çörək almaya pulum olmur. Tanış qızlar, tanıdıqlar gətirib uşaqlarıma çörək alıb verirlər. Bizi dilənçi vəziyyətinə salıblar. Ondan başqa pasportum qutarıb, pasport gətirə bilməmişəm. Uşaqlarımın kimliyi belə yoxdur. Hamımız oturmuşuq vizasız bu ölkədə zindan əzabı çəkirik. Bizə həyatı cəhənnəm eləyiblər bunlar. Nədir ki, bunların Allahdan qorxusu yoxdur. Kiminsə işini örtbastırı eləmək üçün mənə zülm eləməlidirlər mənim balalarıma.